Gəncədə hündür mərtəbəli binaların lift problemi yaxın müddətdə tam aradan qaldırılacaq. Prezident İlham Əliyevin məlum sərəncamı ilə ölkənin ikinci böyük şəhərində daha 75 liftin yeniləri ilə tam əvəzlənməsi nəzərdə tutulur. Söhbət ondan gedir ki, hazırda Gəncə şəhərində məhz 75 sərnişin liftinin yenilənməsinə ehtiyac var. Hal-hazırda istismar müddətini başa vurmuş liftlərin sayı Gəncə şəhərində 75 ədəddir. Ölkə başçısının məlum sərəncamı ilə bağlı onu deyə bilərəm ki, həmin sərəncamdan irəli gələrək Gəncə şəhərində də həm 75 ədəd istismar müddətini başa vurmuş sərnişin liftlərinin dəyişdirmə prosesi yaxın zamanlarda başlayacaq. Hazırda Gəncə şəhərində 200-ə yaxın sərnişin lifti var. 2006-2013-cü illərdə 74 ədədi tam şəkildə dəyişdirilib. Tam dəqiq desək, bu illər ərzində şəhərin yaşayış binalarına əsasən Qəbələ lift zavodu, eləcə də Belarus və Türkiyədə istehsal olunan liftlər quraşdırılıb. Bu problem tamamilə aradan qaldırıldıqdan sonra əsas etibarilə 75 ədəd nəzərdə tutulan dəyişilməsi nəzərdə tutulan sərnişin liftləri Yeni Gəncə qəsəbəsi, Zərifə Əliyeva küçəsi, 1-ci mikrorayon, Abbas Səhət qəsəbəsi. Yığıma gəlincə, hazırda sərnişin lifti olan binalarda mənzil başına 2 manat məbləğində xidmət haqqı tutulur. Cəbri Məmmədov, İlham Məmmədov, Nazir Quliyev, Səs TV, Gəncə.